Azərbaycanı bu gün də təhdid edən iki dövlət var. Biri Rusiyadır, biri İrandır. Qərb dövlətləri Azərbaycanın bir qarış torpağını işğal eləmir. Tarixdə belə bir fakt varsa, mən bu faktdan razılaşaram. Və fikir verdirsə, beyni yuyulmuş və Sovet Darvinist təfəkküründə olan gənclərimiz utanmadan, arlanmadan Azərbaycan Xalq Cumhuriyyətinin ideallarına xəyanət bahasına və Azərbaycan Respublikasının konstitusiyasına zid bahasına Azərbaycanda hətta bizim dövlətçilik maraqlarımıza tam uyğun olmayan, konstitusional maraqlarımıza olmayan bir təbliğatı cənab prezidentin qarşısında etdilər. Biz elə gənclərin, beyni yulmuş gənclərin qarşısında sadəcə bir söz deyə bilərik. Sizin beyninizi zaten sizdən öncəki nəsil Azərbaycanı istila edən, ölkəyə xidmət edən Sovet törtöküntüləri sizin beyninizi zaten yuyur. Və ona görə də bu insanlarda bir Rusiya sevgisi var. Orada olan insanların 90%-ində Rusiya sevgisi var. Və cənab prezident sadəcə bizləri görür, bizlərin fəaliyyətinə heç bir məhdudiyyət qoymur. Əksinə, bizim fəaliyyətimizin daha da yayınlanmasına imkanlar yaradır. Və şəxsən Milli Fədali Hərəkatına cənab prezident tərəfindən ifadə olunmasa da, bugün gənclər günündə gənclərin qarşısına çıxış edərkən bizi vətənpərvərliklə, bizi vətənpərvər olduğunu qeyd elədi. Çünki ruhən də, təfəkkür etibarilə biz onlardan daha gəncik. Çünki biz cümhuriyyət dəyərlərinə xidmət edirik. Qurucu babalarımıza xidmət edirik. Ona görə də onların yaltaq sürülərinə, yaltaqlanan, o məhdaqlıq eləyən insanların cərgəsində təbii ki, görmək istəmirlər. Amma əminliklə deyirəm ki, zaman gələcək, o insanların hamısı prezidentə xəyanət edəcəklər. Ona əmin ola bilərsin. Və çox təəssüflər olsun ki, biz bu imkanlardan məhrum olsaq da, biz hətta cənab prezidentin qarşısında onu ifadə eləyərdik ki, bizim cümhuriyyətimizin ideoloji babası Əhməd bəy oğlu haqqında bizim təlimimiz baş tutdu. Hansı biri o gənclər arasında bu cür təbliğat kampaniyasını aparıb? Hansı biri bizim qədər dövlətçilik tariximizi, milli mənəvi dəyərlər dediyiniz o şifahi xalq ədəbiyyatımızın, bizim milli adət-ənənələrimizi təbliğ ediblər? Heç biri eləyiblər. Hətta milli mənəvi dəyərlər mövzusunda bir təlimləri belə baş tutmuyub. Ona görə də onların heç bir halda mənəvi haqqı çatmır ki, hər hansı bir şəkildə çıxsınlar, milli mənəvi dəyərlərdən dəm vursunlar, vətənpərvərlikdən dəm vursunlar. Ona görə də mən əminliklə deyirəm ki, cənab prezident bizi nəzərdə tutur. Bizim kimi vətənpərvərliyi fəaliyyətində, yaradıcılığında, marifçiliyində və 2-ci Qarabağ müharibəsində iştirakı ilə sübut edib. Siz təsəvvür eləyin, elə bir biabırçı bir vəziyyətdə o gənclər çıxış elədilər ki, təsəvvür eləyin ki, bir gənc 2-ci Qarabağ müharibəsi qazisi Rusiyanın 366-cı alayın əli ilə Azərbaycanın günahsız insanlara soyqırım aktını törədən, bolşeviklərin əli ilə erməni daşnaqları 31 mart soyqırımını törətməsi ilə Bakıda, Lənkəranda, Qubada soyqırım aktını törədərək Azərbaycanı işğal eləyən, 20 yanvar faciəsini törədən, Sumqayıt hadisələrini törədən və Azərbaycanda dövlət çevrilişlərini həyata keçirən, Dağlıq Qarabağın 4%-ni işğal altında saxlayan Rusiyanın işğalçı ölkənin dilində sual ünvanladı. Bu, böyük bir biabırçılıqdır. Böyük bir rəzillikdir. O şəhidlərdən utanmalıdırlar. O insan heç olmasa Azərbaycan Respublikasının konstitusiyasına zidd şəkildə utanmazcasına, həyasızcasına çıxıb rus dilində sual ünvanlamamalıydı. Mən bunu kəskinliklə qınayıram. Yaxşı ki, bizi ora çağırmayıblar. Amma biz çox istəyərdik ki, cənab prezidentin qəbuluna düşək. Bunun qanuni yolla düşmək olar. Qanuni yolla müraciət eləmək forması var. Əlbəttə ki,
prezidentin assaytı var. Prezident assaytına məktub yazmaq olar. Mən əminliklə deyirəm ki, nə zamansa prezident bizimlə, bizim təşkilatın nümayəndələri ilə görüşəcək. Biz hələ ki buna hazırlaşırıq. Əminliklə deyirəm ki, tam məsuliyyətlə deyirəm ki, biz orada iştirak eləməyə tam hüququmuz çatır. Çünki biz təmənnasız şəkildə bu ölkənin milli dəyərlərinə, bu ölkənin dövlətçilik yönlərinə səmimi şəkildə xidmət eləmişik. Söz xətrinə etməmişik. Fəaliyyətimizlə, yaradıcılığımızla bunu nümayiş etdirmişik. Ona görə də onlar sadəcə olaraq